Bugün mərhum jurnalist Elmar Hüseynovun qətlindən 10 il ötür. Monitor jurnalının baş redaktoru 2015-ci ilin martın 2-sində qətlə yetirildi və bu qətl Azərbaycan jurnalistikası tarixində ən dəhşətli cinayətlərdən biri oldu. Təəssüf ki, ötən 10 il ərzində Elmar Hüseynovun qatilləri tapılmadı. Bəs görəsən Azərbaycan xalqı Elmar Hüseynovu hələ də xatırlayırmı? Bu suala cavab tapmaq üçün Elmar Hüseynovun fotosunu da götürərək şəhər sakinləri arasında sorğu keçirdik. Görək cavablar necə olacaq? Rəhmətlik. Burada öldürdüler. Elmar Hüseynov. Elmar Hüseynov. Okuyurdunuz mu yazılarını? Tanıyırdınız mı onu? Bəli, bəli. Bilirdim. Aslında real Azerbaycan. O şey, gazete var idi. Ondan qabaq jurnal var idi. O bütün jurnallarda. Deməli, bütün Azerbaycan çatışmamazlıqları barədə çox şeylər yazırdı. Həm iqtisadi barədə, həm siyasi barədə. Vesaire işler barədə. Onu deyə bilərəm. Sizce onun cinayet için niye bugüne kadar açılmadı? Çünkü istemirler açılsın. Bilirlər ki kimlerdi ona göre. Çünkü o iktidara əksine gedirdi. İktidara. Çünkü hala o da oradandı. Korrupsiya deyil. O deyil. Hamısı ona göre. Mən inanıram ki mənim çıxışımı siz orada kesəcəklər, vermeyecəklər. Biz yeni müsavat qəzetindənik. Ha, çok güzel. Biz o çıxışları veririk. Yani hiç problem yok. Ha, lap yaxşı. Bəli. Bu mərhum jurnalist Cəhəcanam adda fikrimdən çıxdı. Elmar Hüseynov. Allah rəhmət eləsin bəni. Bu jurnalist kimi tanıyırdım bəni. Nə bilirsiniz onun cinayət işi açıldı mı? Açılmadı, cinayət işi açılmadı. İndi nə dərəcədə açılar bilmədən sonra Allah bilər. Açılsa daha yaxşı olar. Atasını da tanıyırım. Yəni televiziyada çoxlu məlumatlar verilir bunun haqqında. Yenə deyirəm, Allah rəhmət eləsin. Çalışarıq, yani biz de dua eləyək ki açılsın onun cinayət işləri. Sağlamında oxuyurdunuz mu yazılarını? Mən həmişə bütün qəzet, jurnal, mətbuat oxuyanım olmuşam bəli. Cinayət olmuşdu səhv eləmirəmsən. Ona qarşı sui-qəsd hazırlamışdı. Belə bir şey eşitmişdim yani. Başqa heç nə yadımda deyil. Onu öldürürlər də. Aha. Öldürürüm. Nə bilirsiniz bu haqda? Hə? Nə bilirsiniz bu haqda? Eşitmişik də, bir heç nə bilmirik. Olacağız da qomum necə? Neçə il bundan qabaq. Kim olub bu? Jurnalist. Monitor jurnalının baş redaktoru. Monitor jurnal. Bunu şəxs tanıyırsınız mı? Yox, yox. Aslı qazetin redaktoru yanıma yer taxımda. Elmar Hüseynov, Monitor jurnalının redaktoru. Hmm. Aha, nə bilirdiniz onun hakkında? Bilmem, nəyə nəsə ala saxlamışlar onu. Saxlamışlar, güləlemişler. Güləlemişler. En gün ne vaxtıydı? Öyle bir şey olmuştu. Təxmin yadımdır. Ancak təxmin yadımı saxlamda. Şəkildə gördünüz bu şəxs tanıyırsınız mı? 10 il önce, yadıma düşdü mesela bir şey. Evinde deyəsən blokundan mesela. Ha? Sual ev buna ibarət idi. Yani məlumatınız olsaydı deyəliniz, bizim məlumatınız var mı? Öyle bir danışma. Valla məlumatım belə bizim jurnalistimizdir. Bilirəm ki onu öldürmüşdülər. Ama sonrası ne oldu? Bilirəm ki evlad da var idi, deyəsə səhv eləmirəmsə. Özdə qatı belə öldü, çox pis öldürmüşdülər onu, pis saxlamışdılar deyəsə. Jurnalist olub. Bu qədər bilirəm, öldürüblər. Açadını dəqiqi bilmirəm. Elmar Hüseynov. Aha. Məlumatınız var mı cinayətin sonraki taliyi barədə? Məncə araşdırılmadı, elə bağlı qaldı. Sizce neye göre bir jurnalistə karşı törədilən cinayet işi? Yəqin ki, nəsə yazıb, kiminsə xoşuna gəlməyib, ona görə. Yo, şeydə o qəzet redaktoruydu. Aha, Elmar Hüseynov. Ha. Nə bilirsiniz onun haqqında? Oxuyurdunuz mu sağlığında yazılarını? Yo, düz yalan deyə bilər, amma işitib köldürüblər. Bəs sələm. Bəs sonradan məlumatınız oldu mu? Onun cinayet işi açıldı mı? Bilmirəm, onun haqqında valla mən mətbuat saat izləyən deyirəm, amma işitim ki, hiç, desəm, şey çıxmadı. Tapılmadı, elə de. Ha, bəs sələm. 2005-ci ildə qətlə yetirildi. Hə, tanıyıram. Yəni ki, şəklini tanıyıram da. Belə jurnalda adı yadımdan çıxıb. Monitor jurnalı. Aha, bəli. Məlumatınız var idi ümumiyyətlə hadisə? Qətlə yetirildiyimi bilirdim. Uşaqlarla da olduğumu bilirdim. 2 dənə uşağı var deyəsən. Yəni, belə yadımda qalıb. Belə. Sizcə nəyə görə yəni ona qarşı törədilən cinayət açılmayıb hələdə? Onun keçməsinə baxmayaraq. Niyə açılmayıb? Doğru söyləyəndə 9 qaydan qovarlar da ona görə. Bəli, tanıyırıq. Nə bilirsiniz haqqında? Bu bizim kolleqadır. Elmar Hüseynov qətlə yetirilib. Fəaliyyəti ilə bağlı olub, fəaliyyəti ilə bağlı olub, nə o dəqiq bilinmir elə.
qatillərdə tapıldı belə. Sizcə nəyə görə bir jurnalistə qarşı törədilən qətl hələ də yəni açılmayıb? Təbii ki, yəqin ki öldürənlərin marağındadır ki açılmır. Əlbəttə tanıyıram. Monitor jurnalının baş redaktoru Elmar Hüseynov. Təxminən bildiyim qədərilə 10 il bundan əvvəl qətlə yetirilib, amma hələ də deməli qətli, yəni belə tanınmış jurnalist olmasına baxmayaraq hələ də deməli qətlin təfərrüatları bəlli deyil və qaranlıq məsələdir ki, niyə belə bir məşhur insanın öldüyü hələ də üzə çıxarılmır. Əslində də çətin bir şey deyil, amma aydındır məncə nəyə görə bəlli olmur. Elmardır. Elmardır. Ha, tanıyıram. Jurnalistdir. Tanıyıram. Öldürdülər də onu. Allah rəhmət eləsin. Bax, nə məlumatınız var onun haqqında? Ölümündən sonra cinayət işi açıldı mı? Necə oldu bu işin tarixi? Məlumat aldınız mı? Yox. Bəlkə də almışam, yadımda deyir amma. Çoxdan olub axı bu. Bu jurnalist öldü, qabaqları. Bəli, bəli. Elmar Hüseynov cinayət işi. Nə bilirdiniz onun haqqında? Ümumiyyətlə, məlumatınız var mı cinayət işi? Necə oldu tarixi? Yox, hələ televizordan. Söz söhbətdən eşidirik ki, bu qəst olunmuş bir hadisədir. Bu şəxs müğənni olmalıdır, deyəsən. Yox, müğənni deyil. 10 il öncə qətlə yetirilib jurnalist Elmar Hüseynov. Məlumatınız var mı? Bəli, bəli, bəli. Hansısa jurnalın baş redaktoru. Monitor jurnalının baş redaktoru. Yadımdadır. Məlumatınız var mı onun cinayət işi açıldı mı? Yoxsa? Deyəsən açılmayıbdır. Hələ də açılmayıbdır. Sizcə nədəndir yəni 10 il ərzində bir jurnalistə qarşı törədilən qətlin açılmaması? Nə deyim? Yəqin ki, hansısa bir motiv var ortada. Yox, mən tanımıram onu. Elmar Məmmədov. Elmar Hüseynov. Elmar Hüseynov idi. Nə bilirsiniz onun haqqında? Ayna qəzetinin səhifələrindən baş. Monitor jurnalının. Monitor jurnalının baş redaktoru idi. O öldürülmüş səhifələrindən. Yəni qətli hələ də tapılmamışdı. Qətl edilən. Yəni məlumatım budur.